Suriye'nin Kobani şehrinde ise Kürt peşmerge güvveleriyle IŞİD güvveleri arasında giden dövüşler 26. gününe gedem koydu. Bu sefer IŞİD güvveleri Kürt güvvelerinin mövgelerini top mermisiyle ateşe tutup IŞİD de bu bitmeyen silahın hardan olduğu sual doğursa da helalik dünya bunu görmezden gelir. Bu hücumlardan biri zamanı şehrin merkezinde yerleşen yanacak doldurma mertegesine mermi düşüp kadrlardan da gördüğünüz gibi Kobani şehrini büyük bir tüstü bürüyüp havanın qara tüstü Türkiye'si tarafından da aydın görünür. İndi Türkiye-Suriye sərhədinə bağlanıq. Müxbirimiz Pərviz Sultan Soy en son məlumatları çatdıracaq. Buyur Pərviz, səni eşidirik. Ne baş verir orada? Salam, hər vaxtınız xeyirli olsun. Bəli, bugün də Kobani və Suriye, belə deyim, Türkiye sərhəddində gün çox hərəkətli başladı. Belə ki, bugün səhər saatlarından etibarən yalnız və yalnız top və tank mermileriyle, havan toplarıyla məhz Kobani şəhərinin mərkəzi vurulmağa başladı. Və aldığımız məlumatlara görə gecə səhərə qədər məhz koalisiya qüvvələrinin təyyarələri məhz Kobani'nin mərkəzini IŞİD mövqelərini vursa da yenə də IŞİD ilerləməyə davam edir. Və ən son məlumatı mən sizə deyim ki, sərhəd bölgəsindən məhz sərhəddə, yəni Kobani'nin mərkəzində Kürt qüvvələri ilə məhz IŞİD terrorçu qruplaşmaları arasında aralarında təxminən 300 metrelik bir məsafə var və ateş səslərini an-ban eşidirik və yəqin ki kadrlarda da siz bu səsləri eşidirsiniz. Dünən Urfa şəhər icra hakimiyyətinin başçısı bəzi rəsmi açıqlamalar etdi gecə. Rəsmi açıqlamalara görə məhz indiyə qədər 415 nəfər Kürt qüvvələrinin məhz yaralıları Türkiyəyə gətirilib və ilk yardım Suruç Dövlət Xəstəxanasında onlara edilib. Son 10 gün ərzində təxminən 185 min nəfər Suriyeli qaçqın Suruç rayonuna gəlib və buradakı məcburi köçkünlərlə bərabər məhz çadır şəhərciklərində yaşayırlar. Onu da qeyd etməliyəm ki, indiyə qədər son 3 gündə 802 tır buraya yemək və ümumiyyətlə ərzaq məhsulları məhz bu qaçqınlar üçün gətirilib və hal-hazırda da yəqin ki, səsləri eşidirsiniz və məhz sərhəd bölgəsində 2-də 1 məhz gördüyünüz kimi təcili yardım maşınlarının biri gəlir, biri gedir. Biri gəlir, biri gedir. Bu da sərhəddəki vəziyyətin nə qədər gərgin olduğunu göstərir. İndi çatdıracaqlarım bunlardır. Söz sizdə. Təşəkkür edirəm. Pərviz idi bizim Türkiyə-Suriyə sərhəddindən məlumatlandırırdı. İndi